Salam əziz dostlar və dəyərlilərciklər. Ümid edirəm ki, yaxşısınız və bu gün çox maraqlı bir saytı sizlərə təqdim edəcəm. Deməli, ingiliscə olan bu saytın əsas məqsədi müxtəlif leyllərdə bizə testlər və yaxud da dərslər, və yaxud da video dərslər təqdim etməkdir. Və ə, necə deyim, bu əslində bir növ pullu bir saytdır, amma ki, burada bunun pulsuz dərsləri də var. Məsələn, ə, baxaq, məsələn, hər hansı bir bölməyə daxil olaq burada. Ehə, də burada siz ə, pulsu şəkildə testlər də öyrəyə bilərsiniz. Məsələn, paltarlar haqqında ingilis dilində dərs. Paltarların növləri, deyim ki, məsələn, onların quruluşu, forması və sair və sair. Belə bir şey deyim, əgər evdə siz oturub özünüz hazırlaşırsınızsa, necə deyim, ə, siz çox rahat şəkildə bu sayt vasitəsilə ingilis dilinin müəyyən bir səsinə öyrənə bilərsiniz. Həmçinin də saytda müxtəlif mövzular var və şəkillərlərlə var. Mən yadıma gədirsə, mən bunları izah etmişdim. Hansində müxtəlif kitablar var. Halbuki burada bunları yükləmək şansınız var. Daxil olub işlədə bilərsiniz. Mən özüm istifadə edirəm. Məni əvvəllər zaman istifadə etmişəm və sizlərə də məsləhət edirəm ki, ə, necə deyim, bu saytlardan istifadə edin. Həqiqətən də effektivli görəcəksiniz. Çünki ingilis dilində axtardığınız müxtəlif leksik, axtardığınız hər şey bu saytlarda rahat şəkildə verilir. Aşağıda linki də daxil ola bilərsiniz.